Ukrayniyada daha 10 nəfər koronavirusun qurbanı olub. Report xəbər verir ki, bunu ölkənin səhiyyə nazirliyi açıqlayıb. Məlumatə görə Şərqi Avropada ölkəsində virustan ölənlərin sayı 108-ə yüksəlib. Bundan başqa Ukrayniyada qeydə alınan koronavirus hallarının sayı 392 nəfər artaraq 3764 nəfərə çatıb. Xatırladaq ki, koronavirus infeksiyası ötən ilin dekabrında Çinin Uhan şəhərində yayılmağa başlayıb. Hazırda virus 210 ölkə və bölgələrdə qeydə alınıb. Dünyada koronavirus infeksiyasına indiyədək yolxanların sayı 2 milyonu ötüb. Bunların 484.781 nəfəri sağalıb, 126.776 nəfəri isə ölüb. Ümumdünya Səhiyyə Təşkilatı fevralın 11'inde infeksiyonun adını COVID-19 koyup, martın 11'inde ise koronavirüsü pandemiye ilan edip,